Sosyal şəbəkələrdə yayılan görüntü insanı heyrətləndirib. Oxu24.com haberler.com saytına istinadən xəbər verir ki, daxil olduğu mağazada alış-veriş etdikdən sonra kassada qadına cinsi əlaqə təklif edən gənci qadın şillələyib bayıra çıxarıb. Çölə çıxmaq istəməyən gənci qadın zorla çıxarıb. Qadının qışqırtısına qapıdaşılar da gəlib. Sözgedən görüntüləri sosial mediada reaksiya olub. Sosial şəbəkə istifadəçiləri görüntülərdəki gəncin tutularaq cəzalandırmasını tələb edir.